Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. 4 otaqlı ev axtarırsınız. Hörmətli izləyicilər, həyəti var, maşın giran görürsüz, maşının həyətinə rahatlıqla daxil olur. Həyətin, həyətində oturub durmağı görürsüz, üzüm çardağı da var. Həyətində hamam tualeti də var. Paket kırışlı görürsüz, baxın, paket kırışlı 4 otaqlı evdir. Yəni belə bir ev, axtaranlar çoxdur, bilirəm. İzleyin, baxın maşın həyətinə girən dəmirdar qapısını da çəkib göstərəcəm indi. Hardan girir? Evin 6 hündürlüyündə görürsünüzmü? Baxın, yerdən 3, 4, 5, 6 daş kürsüdür. Baxın, altında belənci düzəldiblər, əlavə əşyaları yığırlar. Evin də podvalı da var ordan. Bura əlavə hamam-tualetdir, nəsə bir banka balon yığmaq üçün otaqdır. Evin bölünəcəyəm sizə göstərim. Baxın, görürsünüzmü? Bax belə paket krishalı 4 otaqlı evdir. Hörmətli izləcilər, dəmir darvazası, bir maşın rahatlığına görürsüz, maşın həyətində rahatçılığa girə bilir. Maşrutla arası harda-sa 500 metr məsafədir. On deyim biləsiniz, yəni maşrutla arası var. Daxil oluq indi evimizə. Həyətində palı mağazası. Zəngiləndə deyin ki, həyətində palı mağazası olan evi deyirik. Bilinmən. Qalxırıq evimizə. Qabaqında belə balkon kimi düzəldib görürsüz, necə səliqəli, gözəl. Çıp özərləsin tikiblər. Sadəcə indi Xeyir işləri var, onsun satılır. Səp özüsünü tikib, 4 otaqlı evdir, daxılı uruq evimizə, evimizin onun sizə qabaqdan gedirəm deyim ki, qupsusu yoxdur. Biləsiz. Qiymətlənmə MMC sənayindən satılır. Dəhlizin genişliyini görürsünüzmü? Nə genişdir dəhlizi. Paçı bir otaq boyunda dəhlizi var. Görürsünüzmü? Burdan demək, sağda bir otaqda ora girmək olmayacaq, bağlı balaca bir otaqdır. Keçən o başdan otaqları çəkib sizə təqdim edim. Baxın. Bax burada bir yataq otağı. Evimiz cüt daşdır, onu deyim sizə biləsiz. Burda bir yataq otağı, gördünüz kimi. Bu ikinci yataq otağıdır. Hörmətli izləcilər, pəncərləri var, qarşısında maneə yoxdur. Günəş şığı düşür. Evimizə aboy bir dənə vurulmayıbdı. O şəməsinə taxtadır. Aboy bir dənə vurulmayıb. Deyin biləsən, onda kim alsa aboyunu vurar. Görürsüz divarlara baxın, ağdır divarları. Aboy vurulmayıb. Dəhlizin gəlişinə baxın, görünən yenişdə bir böyük bir dənə zal də bir. Solda bura mətbəxdir. Mətbəxinin döşəməsi görürsüz metlaxtır. Baxın mətbəxə də belə. Evdəki əşyalar hamısı çıxacaq. Deyin biləsiz. Bura salon yeridir, böyük, geniş salon yeridir. Səb özü üçün tikibdə, hürmətli izləyicilər, satdıq məqsədi üçün yox. Deməli mən sizə çəkdim, göstərdim salon yerinin, mətbəxinin, 2 yataq otağının və 3-cü yataq otağı balaya bağlı olduğuna görə üzr istəyin, onu çəkib göstərməmişəm. Balaca otaqdır onun, deyim biləsiz. Keçirik evimizin qonaq otağına. Qonaq otağımıza baxın, geniş, böyük. Görürsünüz nə boydadır? Böyük, geniş otaqdır. Cüt daşdan, kürsülü, 4 otaqlı evimizin qiymətini hörmətli izləcilər aşağıdan qeyd edib yazacağam. Zəngirin deyimdir qiymətini sizə. Evimiz deyim ki 560 metr məsafədə yerləşir. Maşrutla App Park yaxınlığındadır evimiz. Deyin biləsiz. Xahiş edirəm kanalıma abunə olun, izləyin. Sağ olun, sağ olun, hörmətli izləcilər.